olmuşam, əlifdir daldır yüçüm, eyni qumaş cəm etmişəm, yaşıldır aldır yüçüm. Matahım yey matahidi, açaq tökək bazara, əcər söz ispata yetə, xeyli iqbaldır yüçüm. Aşıq qardaş, cavabını deyirəm. Aşıq qardaş, şəxsi söz dedin, yaşı ustaddan dərs alıbsan, qulaq az görəm, bu ustadın cavabında bu ustad nə deyib? Siryanı dildir üçün, aylar ilə başa gəlməz çox uzun ildir üçün. Əgər gəlsə halalzada qul ollam qulluğunda, əgər gəlsə haramzada bulanlıq seldir üçün, de gəlsin. Qulaq əskinəm dubarəsinə.